Kızlara hediye atır, bizə gələndə marojna zadar. Yazıq Bakınka depresiyondadır. Bakınka nəyə depresiyondadır? Anamın zanı yazdım ona, gəl çay içək. Getdi bəlkə də oğlan istədiyi oğlan zad ona yaz, dedi bəlkə ki, vaqa sən girişir. Ünvan yazdım ki, canlısına. Ondan şəxsidə görüşən adam ki, şəxsiyə yazardı. Yazdım ona ki, Erşən Süleymanov 137 Bakınka. Gəlirsən, gəl. Gördüm, keyfi yoxdur. Bir də görürəm anamın zanı takibdən çıxardıb məni. Kimə yazmışsan, gəl çay içək? Mən də atdım o bloka. Sən xəstəsən, camata çay çay yazırsan. Allahına soxacaqlar. Çay içmək nədir ki? Az bura hamı gəlir çay içir. Burada nə var ki? Elə bil sən istədiyin qız TikTokda camlatır. Deyirlər dur gedək çay çay. Nəyini yersən? Hambalı istədiyi olmaq başqa, mən başqa. Mənə hamı burada Mişka kimi baxır, Şirin kimi baxır. Marketdə əri ilə arvad gəlir. Arvadı mən bilir. Uşşş. Eliyən adamam, məni qıskanırsa ona, heç nə sözüm yox. Ama mən qızqızdığımdan qıskanacam, mən sevgilim oğlana görə soxub gülərəm zona, sən nə danışsa, bu başı doğrudan işləmir. Dəlidir, balam, dəlidir, görürsən. Mənə bax, gör nə deyirəm, mən də onu attım bloka, yolu çözdüm.